Aprel zəfərinin il dönümü ilə əlaqədar Qaradağ rayonunun Lökbatan qəsəbəsində məskunlaşmış məcburi köçkünlər üçün pulsuz tibbi aksiya keçirilib. Tibbi müayinə ölkə başçısının tapşırığına əsasən qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi tərəfindən təşkil olunub. Akademik Mirqasımov adına Respublika Kliniki Xəstəxanasının 20 nəfərdən ibarət həkim briqadası Qaradağ rayonu 19 saylı Birləşmiş Şəhər Xəstəxanasının poliklinikasında məcburi köçkünlərə ixtisaslaşmış tibbi yardım göstərib. Yerində əhali tibbi müayinədən keçirilir, lazım olan müalicə təyin olunur. Əgər ciddi əməliyyat lazım olursa, Respublika Klinik Xəstəxanasına onlar dəvət olunacaqlar. Bu ərazidə təxminən bizim 25 min məcburi köçkünümüz məskunlaşıb. Bura ən yaxın olan yeni qəsəbə var, Qobu Park qəsəbəsi, hansı ki, oradan da bura məcburi köçkünlər cəlb olunub. Onlar gəlib burada müayinədən keçirlər. Burada xəstəxananın həkimləri yüksək səviyyədə, gülər üz personal bizləri qarşıladı. Kim nə müraciəti varsa, hansı müayinədən keçmək istəyirsə, yüksək səviyyədə müayinələrdən keçdik. Özümü narahat hissedirdim, ürək nahiyyəmdə, kürəyim arxa hissəsində ağrılarım var, onun baş ağrılarım olur. Ona görə işdim, belə bir müayinə keçirdim 19 saylı poliklinikada, Qaradağ rayonunda. Mən də bura müraciətlədim, sağ olsun həkimlər məni müayinə edirlər, müayinədən keçirəm. Aksiyada təxminən 400 nəfər müayinədən keçib, tibbi müayinəni məcburi köçkünlər üçün salınmış, digər qəsəbələrdə də təşkili nəzərdə tutulub. Günay Bünyadzadə, Zaur Dadaşov, Röyə Bənənyarlı, Xəbərlər.